Bugün Ali Başkomandanın müvafiq sərəncamı ilə ölkədə qismən səfərbərlik elan edilib. Bu barədə məlumatı səfərbərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Xidmətinin rəisinin birinci müavini General-Mayor Zaur Abdullayev verib. Onun sözlərinə görə sərəncamla quruma tapşırılıb ki, təsdiq edilmiş proqramlara uyğun olaraq hərbi vəzifələrin səfərbərlik üzrə hərbi xidmətə çağırılmasını və hərbi nəqliyyat vəzifəsindən irəli gələn tədbirləri həyata keçirsin. Qismən səfərbərlik zamanı təsdiq edilmiş planlara uyğun olaraq xidmət tərəfindən ehtiyatda olan birinci dərəcəli hərbi vəzifələr, əskərlər, matroslar, çavuşlar, gizirlər və miçmanlar 35 yaş, zabitlər isə hərbi rütbəsindən asılı olaraq 50 və daha yuxarı yaş həddində ordunun kompleksləşdirilməsinə cəlb olunacaq. Zaur Abdullayev həmçinin əlavə edib ki, xidmət silahlı qüvvələrin sifarişləri əsasında tələb olunan sayda hərbi vəzifələrin və hərbi nəqliyyat vasitələrinin hərbi hissələrə təhvil verilməsini təmin etmək imkanlarına malikdir. Xidmət adından hərbi vəzifələrin diqqətinə çatdırılır ki, onlara zənglər və SMS-lər daxil olduqda hərbi qeydiyyatda olduqları xidmətin yerli idarə və şöbələrinə yazsınlar.